Salam dostlar, hoş gördük hər birinizi. Bugün demək öz həyatımızdə bayaq qaynatılıyordu. Valin adı, yəni qırmızı moruq. Bir de çiyələk bir istəyirəm, bundan kampı hazırlayım. Özümüzün həyatımızda özümüzə etik var. Demək 2 gündən bir, 3 gündən bir gün aşırı yığırıq. Hər bir demək belə 2-3 banka hər bir tərəf çıxdırsa belə kampımızı özümüzdən edirik. Bir də tərfunlu limonlu kompot hazırlamaq istəyirəm, bu da qış üçündür. Yemək üçün də nuxudlu aşdı, bir maraqlı formadadır. Körpə quzu ətinin qol hissəsi lazımdır bizə. Düyü lazımdır. Nuxud, duz istəyir. Birinci də yenə bir maraqlı çay üçün də şirniyyatım var. İnşallah ki, hamısını çatdıraram. Biz kompotlarımızı hazırlayaq. Tərfun kompotu demək indi yemək üçün hazırlamışlar olar. Mən bunu sadəcə qış üçün hazırlayıram ki, ilk dəfə hazırlayıram, düzdür. İnşallah ki, yaxşı alınlar. Mən kiçik dadını baxmışam. Özüm də hazırlayıram ki, gözəl düzdür. Təmizlədiyim yudum böyük olduğuna görə kisəyə bölünəm. Yəni, hərəsinə bir balaca dəstə eləyirəm. 2 dilimdə limon atıram hərəsinə. Qaynaya-qaynaya suyu tökürəm üzərinə, ağzını həmən dəqiqə bağlayıram, yəni qaynatmıram. Bağlayandan sonra dostlar, istədiyəli tükürəm ki, rəngi gözəl çıxsın. Dostlar, tərfun kompotunda, qırmızı malina kompotunda artıq rəngi çıxır. Baxın, tərfun kompotunda artıq rəngi çıxır. İlə aparam, istədiyələ tükəm, rəngi daha da gözəl, yaşıl olsun. Mən də yeməyimizi hazırlayıram. Yemək düyünü 1-2 sapından qabar duzlu suyla sılağa qoymuşam. Düyünüzə tamaşa büyüsüdür. Çox da gözəl şişirdir, dəyişik olur. Rengi bizə lazımdır. Körpə quzu qolu lazımdır belə. Onu da dostlar belə təmiz çirtmişəm ki, həm asan pişsin, həm də duzun dadını alsın. Asıl ki, bunu oyan-buyan biraz quzardandan sonra demək aşın altına qoyacam. Bir də pişmiş nuxud lazımdır, nuxudda yenə pişirmişəm. Sos üçün də hazırlamışam, demək dostlar, nə lazımdır? Duru yağ, sarımsaq, kəkli yurtu, duz istiyor, sarımsaq.
mesela suyumuz kaynıyor, artık düğümüzü dökebilirsin. Düyü çok pişirmirəm, çünkü sınaqdaki qalıb artık demek yaxşı yeterli pişir. Biraz da dəmdə qalandır, daha güzel olur. Geldi deyə quzu hissəsindən araladım. Belə bütün şəkildən qızardıram. Yağış başladı, kınıftan yağış çekişim azalıyor. Böyle atı bak, o yan bu yan kızardığından sonra asıl ki kazanda dəmə qoyuruq. Bu kazanı yerleştirirəm.
kullanılmıyor. Atının da var mı? Kürekeme bir şey mi? Dostlarım da şimdi yatımı hazırlayacağım. Demek ki şimdi yatım Admiral Turk'tu. Ama farklı sudadı. Bir defa hazırlamışım bunu kanalda. Bu ikinci seferdi. Her defa farklı sudada hazırlayacağım. Hazır resimi hoşlasanız buyurup siz onları yiyebilirsiniz. Bize lazımdı 6 stekan un, 400 gram yağ, apardığı kadar xama, bir çay kaşığı soda, 8 adet yumurta, ara sütünde yine ağ kişmiş, qara kişmiş, qoz ləpəsi, bir de bu kustuşka lazımdır. Şimdi hazırlayaq, inşallah ki yaxşı alır. Birinci unla yağı homoz edirəm. Demek umazımız hazırdı. Yumurtanın demek sarısını xəmirle, ağının arasını bez üstüne istifadə edeceğim. Şimdi tuzlatıram. Bir adet vanilin.
O zaman xama da 20%-li xamadır, yəni fərq eləməz, 20-25-30 apardığı qədərdir, təxmini bir 4-5-3, indi baxaq da nə qədər gelir, mən dəqiq ölçü deyəcəm. Çay qaşığı da soda tökürük. Sonra demək 5 xörək qaşığı, qramına desək 200 qram xam istifadə edəlim. Sonra 6 dənə kündə etdim, yəni kündəni kündələmirik, necə kəsdik, əlimizlə düzəliş veririk, bu yaxı soyulacaq, ən azı bir 1 saat, yarım saat dursun, dizəsini hazırlayaq. Bu sözümü artıq xəmirimizi yaymağa başlayıram, bezimiz də hazırdır, demək ki, 2 stəkən yarım şəkər tozu döktüm, 8 ədəd yumurta qanağına. Bir dənə bir yağlı kağıdı götürdüm. Başlayıq xəmirlərimizi və ya. Demək yaydıqdan sonra lap nazik yayırıq, hazırladım bezidən, 2-3 xörək qaşığı, hər tərəfinə eyni çəkirəm. Qorucumuzun biri dişli, 6 kündədir, hamısını bu qaydada pişirək yığaq, soyusun, sonra kremimizi hazırlayıq. Sonra demək 5 dənəsi pişir, axırımızı da pişir, bezemdən qalanı da üzərinin bəzəyi üçün uzunluqları taxdım ki, kapı hazırlayayım. Demək, axırında şirniyyatımız da pişdi. Tam soyusun. Hələ kremdən bilən. Hal-hazırda gedəsi yerimiz var, çəkilişlərdə də demək dayanım, qayıntım evdə yoxdur, Allah hər kəsə toy qismət eləsin. Qohum əqrabada toy son zək çoxdur, oradadırlar. İndi hamı evə yığılsın, axşam üstü inşallah kremliyim, çay stolunda üst görüntüsünü göstərəcəm. Dostlar, artıq demək tortumuzun bütün qorucuları soyuyub. İndi kremliyirəm. Bu arada konfetlərim də hazırdır. Düzdür, bu öz, yəni bunun hazırladığım bezidəndir. Bundan yaxşı çıxmır. Yəni pis deyil, yaxşı pis də çıxsa
istədiyim kimi alınmadı. Çünki hazır ki bezidən konfetlər hazırlayanda onun özünə kraxmal bezisini biraz bərk çalmaq lazımdır. Artıq qalmışdı. Sirap olmasın yenə hazırladım. Kremini də necə hazırlayırıq? Demək bizə kərə yağı lazımdır. Bir də qatlaşdırılmış, qaynadılmış malakulları. Sadəcə olaraq mən bu yağda istifadə eləmirəm. Eləcə malakulların özünə istifadə edəcəyik. Qıraqların qırıntılarını çıxarıram. Qırağından kəsdiklərimi də yenə israf olmasın deyə aralarına tökəcəm, hərəsini alırsın. Bu sənə demək 6 dənə kojun hamısını, bax belə arasını ağ-qara qatlaşdırılmış malakoyla kremliyəm. Üzərinə evdə belə hazır glazurum var. Konfetlərini də düzüm. Yerdə qalan malakonu da tökək. Üzərinə şokolad gəzdirək. Belə kremləyəndən sonra ən azı 3 saat durmalıdır ən azı. Yəni bazarsaz axşamdan kremləyib sabah tezdənə lap yaxşı tam dadını alır. İndi mən də kremlədim, artıq gezdi. Sabaha tam qalsın. İnşallah sabah çay süfrəsində kəsib pis görüntüsünü göstərəcəm. Thank you.
Ja. Getirin boşuna. Dostlar, Admiral tortunun iş görüntüsü həqiqətən çox gözəl çıxıb, xırt-xırtlıdır. Bu adətən bu tortlar çox yumşaq olmur, xırt-xırtlı olmalıdır. Çünki arasındakı bezi var. Həqiqətən də çox dadlıdır. Hazırlayan hər kəsə nuş olsun.